Moğolistanın enerji asılılığı Vladimir Putin'in Beynəlxalq Cinayət Məhkəməsinin orderi əsasında həbs olunmasını çətinləşdirir. Bu barədə Moğolistan hökumətinin nümayəndəsi Politico-ya şərhində bildirib. Onun sözlərinə görə, enerji asılılığı Rusiya və Çin arasında sıxışan Moğolistanı çətin vəziyyətə salır. Moğolistan neft məhsullarının 95%-ni və elektrik enerjisinin 20%-dən çoxunu yaxın qonşularından idxal edir. Bu təchizat bizim və xalqımızın varlığını təmin etmək üçün çox vacibdir. Moğolistan bütün diplomatik münasibətlərində həmişə neytrallıq siyasətini davam etdirib, deyə o bildirib.